Böyük Britaniyanın baş naziri Boris Johnson müxalifətin təzyiqləri qarşısında çox davam gətirə bilmədi. Ölkədə yaranan iqtisadi problemlər və bu səbəbdən hökumətdə çoxsaylı istifalardan sonra Johnson da vəzifəsindən getmək qərarına gəldi. Böyük Britaniyanın baş naziri Boris Johnson dünən istifa verməyəcəyini açıqlasa da, bugün qərarını dəyişməli olub. Gündüz saatlarında özünün Downing Street-dəki iqamətgahından xalqa müraciət edən Johnson, hökumətdə yaranmış qalmaqal üzündən istifa vermək məcburiyyətində olduğunu bildirib. Son günlər öz səlahiyyətlərim uğrunda bu qədər mübarizə aparmağımın səbəbi təkcə mənim istəyimlə bağlı deyildi. Həm də xalq qarşısında öz borcumu, məsuliyyətimi hiss etməyimdir. Əlbəttə, dünyada ən yaxşı işdən imtina etmək kədərlidir. And I want you to know how sad I am to be giving up the best job in the world. Qeyd edək ki, hökumətdə qəbul olunmuş ziddiyyətli qərarlar üzündən son 2 gündə 30-dan çox şəxs istifa verib. Müxalifət məhz bu nüansı da önə çəkərək Johnsonu vəzifəsini tərk etməyə çağırırdı. Buna baxmayaraq siyasətçi Hakim Mühafizəkarlar Partiyasından olacaq öz varisini dəstəkləyəcəyində söz verib və Böyük Britaniyanın qızıl gələcəyinin olacağına əminliyini bildirib. Mən razıyam ki, yeni liderin seçilməsi prosesi indi başlamalıdır deyən Johnson, seçki ilə bağlı tarixlərin gələn həftə açıqlanacağını vurğulayıb. Qeyd edək ki, Johnson Mühafizəkarlar Partiyasının rəhbəri postundan da getsə də, yeni lider seçilənə qədər səlahiyyətlərini davam etdirəcək. Johnson hökumətin istefasından sonra da Britaniyanın Ukraynanı Rusiyaya qarşı mübarizədə lazımı qədər dəstəkləyəcəyini söz verib. Yeri gəlmişkən, Johnsonun istefasına ilk reaksiya Rusiyadan gəlib. Boris Johnson bizi sevmir, biz də onu sevmirik, deyən Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov ümid etdiyini bildirib ki, Britaniya hökumətinə gec-tez Rusiya ilə dialoqa isti yanaşan şəxslər gələcək. Düşünürük ki, bu əvvəl-axır baş verəcək. Amma belə tezliklə Britaniya hökumətinə Rusiya ilə dialoq tərəfdarlarının gələcəyinə inanmırıq deyən Kreml rəsmisi Britaniya Nazirlər Kabinetinin fəaliyyətinə qiymət verməkdən imtina edib. Bəxtiyar Fətullayev, ATV Xəbər.